Hoş gördük, hörmətli İslam Media Televiziyasının tamaşaçıları. Bizim növbəti verilişlərimizdən və sizin sevə-sevə izlədiyiniz verilişlərimizdən olan Quran və Təbabət verilişi yenə sizlərin xidmətindədir. Bugün formatını demək olar ki, verilişi dəyişmişik. Sual-cavab şəklində inşallah verilişimiz başlayacaq. Studiyamızın qonağı həmişə olduğu kimi Novruz həkimdir. Həkimi salamlayırıq, hoş gördük həkim. Bugün bizim verilişimizin mövzusu xardal olacaq, yəni xardalın insanlara faydasından danışacaq. Əvvəlcə istəyərdik xardal bitkisi haqqında həkim bizə biraz məlumat verə və onu biz əsasən hardan əldə edə bilərik, yəni bizim Borçalıda onları, o bitkiyi tapmaq olarmı və tapsaq da onun əsas hansı yerlərindən istifadə olunmalıdır. Bismillahirrahmanirrahim. Mən də əvvəlcə istərdim hər kəsi tamaşaçıları salamlayam. Ümumiyyətlə, istərdim bildirəm ki, Allah kainatı yaratdıqda bir canlı mexanizm kimi yaratmış və bu mexanizmdə olan bütün hissələr bir-birindən asılı, sanki bir-birini tamamlayan, bir-birinin mövcud olmasına zəmin yaradan bir sistem üzrə qurulmuşdur. Və bu qanun bitki aləminə də təsir göstərən bir qanundur. Belə ki, Allah insanı yaratdıqda bütün dünyanı öz nimətləri ilə birlikdə insanın ixtiyarına vermiş və bu qanundan bitki aləmi də xaric olmamışdır. Demək olar ki, bütün bitkiləri Allah insanların var olması üçün ya qida şəklində, ya dərman şəklində insanlara xidmət etməsi üçün yaratmışdır. Bəzilərinin haqqında bizim məlumatımız var, bəzilərinin haqqında məlumatımız yoxdur və yaxud azdır. Ancaq bütün bitkilər insanlara fayda vermək üçün Allah tərəfindən yaradılmış və bəzilərinin haqqında Allah öz müqəddəs Quranında bizlərə az da olsa bir nişanələr vermiş, bir şəkildə tanıtdırmağa çalışmışdı. Bunlardan biri də bizim adi şəkildə tanıdığımız xardaldır ki, Qur'an-ı Kerimin Ənbiya surəsi ayə 47-də və Loğman surəsi ayə 16-da bunun haqqında Allah bizə bəzi bilgiləri çatdırmışdı. Xardal ümumiyyətlə sarı çiçək açan bir bitkidir ki, bizim ərazilərdə adi şəkildə bitir. Onun yəni bitirilməsi üçün, onun gəlişdirilməsi üçün xüsusi heç bir şey lazım da deyildi. Xardal bizim ərazilərdə yetişən bitkidir və bir çoxları onu rus dilində daha yaxşı tanıyırlar. Çünki onun rus dilində adı qarşıçadır və ondan biz adətən alışmışıq plastera şəklində istifadə etməyə, qida kimi də ondan kalpasa və səsqaların yeyilməsində istifadə etməyə alışmışıq. Və dərman şəklində bu o qədər də bizə məlum deyil. Xardalın adətən çiçək, yarpaq və toxumlarından istifadə olunur. Həzrəti Peyğəmbər sallallahu buyurur ki, Allah insana elə bir dərd verməmişdi ki, əvvəlcədən onun dərmanını hazırlamamış olsunuz. Əlbəttə ölümdən başqa. Və Peyğəmbər Əfəndimiz buyurur ki, xardal və tərə toxumlarına çox əhəmiyyət verin. Onda Allah bir çox xəstəliklərin dərmanını qərar vermişdi. Və dedik ki, xardalın demək olar ki, bütün hissələrindən dərman kimi istifadə olunur. İstəyərdik, elə mən belə deyək, sizin kitabınıza nəzər salanda biz orada bir neçə qeydlər özümüz üçün apardıq. Xardalın baş ağrılarına təsiri və köməyi biz orada rast gəldik. O haqda istəyərdik, elə öz dilinizdən tamaşaçılarımıza məlumat verək. Ümumiyyətlə, götürsək, xardal vücuda qüvvət verici bir nimətdir. Xardalı əzərək balla qatıb, məcun kimi gündə bir dəfə, iki dəfə qəbul etdikdə, xardal ümumiyyətlə orqanizmi gücləndirir, immuniteti artırır və baş ağrılarının ən güclü dərmanlarından biri sayılır xardal. Bunun üçün xardalı un şəkilinə salıb,
su ilə və ya yağ ilə qataraq kürəyə, peysərə, baldır əzələlərinə çəkirlər ki, baş ağrılarını çox tezliklə sakitləşdirə bilir. Və əgər beyində qan təzyiqini aşağı salmaq istəsək, hansına ki, biz kəllə daxili təzyiq deyirik. Bunun üçün sadəcə olaraq xardalı balla qatıb gündə 1-2 dəfə qəbul etmək kifayət edir. Ümumiyyətlə, yüksək qan təzyiqi olan adamlar üçün də xardal çox əhəmiyyətli bir dərmandır. Belə ki, onu vərəq üzrə sürtüb, qan təzyiqini aşağı salmaq üçün kürəyə və ya peysərə qoymaq kifayət edir. Baş ağrılarında miqren ki, adlandırırıq biz, baş ağrılarında adətən xardalı su ilə qarışdırıb səhər axşam içmək və yaxud bal ilə qarışdırılıb gündə bir qaşıq ya iki qaşıq qəbul etmək çox faydalıdır. Yəni, üzr istəyirəm ki, onu əzib su ilə qatmalıyıq, yoxsa nə cür? Adi şəkildə xardalı ilə un kimi olandan istifadə olunur. Çünki üydülmüş şəkildə istifadə olunur. Xardal təbiətcə, ümumiyyətlə, təmizləyici xüsusiyyətə malikdir. Orqanizmdən bütün ziyanlı maddələri çıxarda bilən, nəmliyi götürə bilən, damarları aça bilən bir nemətdir. Qan damarlarının tutulmasında da xardal çox əhəmiyyətli sayılır təbabətdə. Belə ki, onu noxudla, çəkotu ilə birlikdə qarışdırıb, suda dəmləməklə gündə 2 dəfə ya 3 dəfə, 3-də 1 stəkan qəbul etdikdə, demək olar ki, bütün tutulmuş qan damarlarını açmaq mümkündür. Və İmam Musa Aleyhisselamın hədislərindən birində rast gəlirik ki, hər kəs istər ki, hafizəsini gücləndirsin, gündəlik yeməklərində xardaldan istifadə eləsin. Nə gözəl, Allah sizdən razı olsun. Biz orada rast gəldik, bir çox xəstəliklərin eyni zamanda tənəffüs yollarının təmizlənməsində də xardalın öz təsiri var. İnşallah o haqda da məlumat verərdiniz. Ümumiyyətlə, bir çox xəstəliklərdə olduğu kimi, xardal demək olar ki, tənəffüs yollarının xəstəliklərində də çox önəmli dərmanlardan sayılır. Belə ki, boğaz iltihabında, səsin soyuqdan kəsilməsində, xardal yarpaqlarını əgər bibariyə ilə birlikdə, ki, razmarindir, rus dilində adı, birlikdə qataraq, balla məcun düzəldib, gündə bir dəfə və ya iki dəfə səhər axşam qəbul etdikdə, boğaz iltihabının səs kəsilməsinin ən yaxşı dərmanlarından biri kimi əhəmiyyət fayda göstərir. Ümumiyyətlə, qızdırması olan adamlara çox faydalıdır ki, xardalı su ilə qarışdırıb, gündə 2 dəfə stəkanın 3-də 1-i qədərini içələr. Bronxit öksürək zamanı xardal tozu balla qatılaraq məcun düzəldilib, gündə 2 dəfə desert qaşığı ilə qəbul edilsə, çox gözəl təsir göstərər. Astmanı, soyuqdan əmələ gəlmiş öksürəyi eyni şəkildə müalicə etmək olar. Burun tutulması zamanı təbiblər buyururlar ki, əgər xardal tozu azacıq buruna çəkilərsə, toz şəklində, burun tutulmasının qarşısına alar, yəni nəfəs yollarını təmizləyib açar. Biz kitabda gördük, bugün cəmiyyətimizdə insanlarımız var, bir çox insanlarımız var ki, revmatizmadan əziyyət çəkirlər. Və oxuduq ki, revmatizmaya da qarşı onun müəyyən təsirləri var. Yenə də istəyərdik o haqda da məlumat verəsiniz. Bəli, xardal tozunun revmatizmada, ümumiyyətlə, oynaq ağrılarında da çox böyük faydası vardır. Belə ki, revmatizma ağrılarından əziyyət çəkənlər xardal tozunu zeytun yağı ilə qarışdırıb, əgər ağrıyan nahiyələrə qoyarlarsa, az bir müddətdə demək olar ki, ağrılar keçib gedər. Bunun üçün xardal tozunu neft, təmiz ağ neftlə də qatmaq olur ki,
ağrıyan oynaqlara çəkib, onu quruyana qədər əllə masaj etmək, yəni ovmaq gərəkdir. Ki, çox tezliklə ağrıların keçdiyini və əgər bu prosedur bir neçə gün davam edərsə, ümumiyyətlə xəstəliyin aradan qalxdığını görərik. Bundan başqa, xardal tozu əgər əncirlə birlikdə qarışdırıb təpitmək edilərsə, bizim yəni tibbdə podaqra xəstəliyi kimi tanınan oynaq ağrılarında çox kömək eləyir. İşiyaz kimi tanınan oturaq sinirin iltihabı zamanı çox gözəl təsir göstərir. Bundan başqa xardal tozu əncirlə birlikdə əgər qarışdırılarsa, saç dökülməsinin qarşısını ala bilən bir dərman olur. İfliç xəstəliyində, yəni bizim paraliç kimi tanıdığımız ifliç xəstəliyində də əgər xardal tozu sirkədə qarışdırılıb xəstə nahiyyəyə çəkilərsə və ovularsa, bir neçə prosedurdan sonra görərik ki, xəstəlik yavaş-yavaş geri çəkilməyə başlayır. Çox gözəl. Və növbəti sualım belə olacaq, həkim. Bugün yediyimiz müxtəlif qidalar var ki, mədəmizə həqiqətən çox ağır təsirlər qoyur, mədəmizdə problemlər yaranır. Və mədə bağırsaqla bağlı da biz bilirik ki, xardalın insana mədə bağırsaq sisteminə böyük xeyri var. İstəyərdik, o haqda da ətraflı biraz danışasınız inşallah. Bəli, çox düz buyurdunuz. Məddə bağırsaq sisteminin müalicəsində də xardal çox geniş istifadə olunur. Demək olar ki, tək təbabətdə deyil, məddə bağırsaq sisteminin müalicəsində rəsmi tibbdə də xardal bir çox dərman birləşmələrinin tərkibində rast gəlmək olur xardala. O cəhətdən ki, xardal həm də çox güclü antiseptik. Yəni, mikrob, bakteriya öldürücü bir dərman kimi, bir nemət kimi tanınır. Ona görə də bir çox dərman birləşmələrinin tərkibində həm rəsmi tibbdə, həm təbabətdə ümumiyyətlə xardaldan çox geniş istifadə olunur. Xardal mədə bağırsığı təmizləməkdən, iltihabına qarşı işləməkdən başqa, həm də qəbizlik zamanı, yəni mədə bağırsığının ən problemli xəstəliklərindən biri olan qəbizlik zamanı da çox faydalı bir dərmandır. Belə ki, xardal yarpaqları qaynadılıb balla qarışdırılaraq, isti-isti yeməkdən sonra gündə 2 dəfə, 3-də 1 çay stəkan içilərsə, qəbizliyin qarşısını alar. Və köpmə zamanı, ümumiyyətlə metabolizm kimi tanınan köp hallarında xardal yarpaqları tək halda və ya çəkotu yarpaqları ilə birlikdə dəmlənər və yemək arası içilərsə, köpün qarşısını alar. Elə başa düşdük ki, xardalın həm çiçəyindən, həm onun çiçəyin içərisində olan dumurlar ki, var onlardan və eyni zamanda yarpağından da istifadə eləmək lazımmış. Sonuncu sualımız belə olacaq, həkim. Biz bilirik, xüsusən ən çox kosmetik vasitələrdən xanımlar çox istifadə edirlər. Yəqin ki, bizim verilişimizi izləyən xanımlarımız üçün çox maraqlı olacaqdır bu. Kosmetik vasitə kimi istifadə eləmək xardaldan necə? Mümkündür mü? Bəli, xardal kosmetik cəhətdən təbabətdə ən çox təklif olunan, təbiblər tərəfindən ən çox təklif olunan nemətlərdən biridir. Belə ki, xardal tozunu əncirlə qarışdırıb, dəriyə çəkdikdə dərinin qidalanmasını gücləndirir, onun ümumiyyətlə təravətli olmasına səbəb olur. Əgər hər hansı bir adamda dəri zəif və ağ olarsa, bir çay qaşığı xardal tozuna, bir çay qaşığı su, İki çay qaşığı da bitki yağı, yaxşı olar ki, zeytun yağı olsun qarışdırıb, maska şəklində sifətə çəkilib 5-6 dəqiqə saxladıqdan sonra onu silərək soyuq su ilə yudukdə dəri gözəlləşməyə, rəngi daha təravətli, daha yaxşı, daha qidalanmış olmaya səbəb olur. Bundan başqa xardal tozu bal və zambaq şirəsi ilə qatıldıqda sifətə çəkilərsə, ümumiyyətlə sifətdə olan və xüsusən də göz ətrafı
nahiyədə olan çillərin təmizlənməsinə yol açar. Və bundan başqa xardal tək kosmetik cəhətdən deyil, həm də dəri xəstəliklərinin müalicəsində psoriaz və dəmruh hallarında əgər xardal tozunu su ilə qarışdırıb yaraların xəstə nahiyələrin üzərinə çəkər isə görərik ki, az bir müddətdə başqa dərmanlardan daha effektiv şəkildə təsir göstərir və dəmruhun və psoriaz zədələrinin aradan getməsinə səbəb olur. Çox gözəl, təşəkkür edirik həkim, bizim demək olar ki, artıq verilişimizin də sonuna gəlib çatırıq. Biz sizə dərin-dərin təşəkkürümüzü bildiririk ki, bizi dəyərli həm vaxtınızı bizə ayırırsınız və həm də gözəl, belə deyək, təbabətdə olan bizlər üçün, insanlar üçün şəfa olan şeyləri araşdırıb bizim insanlara çatdırırsınız. Biz sizə təşəkkür edirik. Allah sizdən razı olsun. Çox sağ olun. Allah sizdən də razı olsun və mən çox şadam ki, bəzi tövsiyələri Peyğəmbər Səlavatullahın, imamlarımızın və onlardan ilham almış təbiblərin tövsiyələrini sizə çatdırmaqda iştirak edirəm. Və çox-çox istərdim ki, bu tövsiyələrdən istifadə edənlər xeyir görələr. İnşallah. Allahın köməyi ilə şəfa tapalar. İnşallah. Çox sağ olun, həkim. Dəyərli tamaşaçılarımız, biz bugünkü verilişimizdə xardal bitkisi haqqında danışdıq və inşallah Allahın izni ilə növbəti verilişimizdə Allahın bizə nəsib elədiyi gözəl bitkilərin haqqında şəfası barəsində danışarıq Allahın izni ilə biz sizinlə sağollaşırıq. Sağ olun, Allah'a emanət olun.